Salam hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Mən İsmail İbrahimov, coğrafiya müəllimi. Bugün sizlər üçün hazırladığım mix sınaq suallarının ilk 10 dənəsini video izah şəklində verməyə çalışacağım. İzaha keçməzdən öncə onu qeyd edim ki, videoya baxdıqdan sonra kanala abunə olmağı unutmayın. Kanala abunə olun ki, belə videoların davamı olsun. İndi isə keçək suallarımıza. Birinci suala baxırıq. Yerdə təbii zonaların formalaşmasının doğru olduğu ardıcıllığı müəyyən edin. Deməli, təbii zonalar müəyyən proseslərin təsiri ilə formalaşır. Bizdən həmin o proseslərin doğru ardıcıllığını soruşur. Baxaq, birinci nə hansı proses baş verir? Birinci temperaturun dəyişməsi. Temperaturun dəyişməsi öz növbəsində təzyiqin dəyişməsinə səbəb olur. Təzyiqin dəyişməsi rütubətin dəyişməsinə səbəb olur. Rütubətin dəyişməsi torpağın inkişafına səbəb olur. Torpağın inkişafı da sonda bitki və heyvanat aləminin inkişafına səbəb olur. Bu isə ən sonda təbii zonaların formalaşmasına gətirib çıxarır. Doğru cavab 2, 4, 6, 5, 3, 1 A variantı. Keçid alaq ikinci sualımıza. Doğru coğrafi ifadələr. Coğrafi ifadələrdən doğru olanlarını müəyyən edin. Baxaq, yeni dünyanın kəşf edilməsi Avropa ölkələrinin iqtisadi və siyasi həyatına təsirsiz ötüşdü. Səhv fikirdir. Əslində, yeni dünyanın kəşf edilməsi Avropa ölkələrinin həm iqtisadi, həmsin də siyasi həyatına müsbət təsir etdi. Bir, səhv fikirdir. İki, tarixi metod vasitəsilə coğrafi obyekt və hadisədə müəyyən tarixi dövr ərzində baş verən dəyişiklikləri öyrənir. Bu, tədqiqat metodlarına aid olan bir coğrafi ifadədir. Doğrudur. 2. Avrasiya və Amerikanı ayıran su obyektini, yəni Bering boğazını, Semyon Dejniyov kəşf etmişdir. Xeyr, bunu Bering ilk dəfə kəşf etmişdir. Səhv fikirdir. 4. Riyazi coğrafiya, ekoloji coğrafiya və coğrafi informasiya sistemləri fiziki coğrafiya elminin yeni sahələrdir. Doğru fikirdir. Bu coğrafiyada həm fiziki coğrafiyada, həmçinin də iqtisad coğrafiyada bilirik ki, ənənəvi və müasir elm sahələri var ki, ona aid olan bir fikirdir, coğrafi fikirdir. Riyazi coğrafiya, ekoloji coğrafiya və coğrafi informasiya sistemləri fiziki coğrafiya elminin yeni sahələrdir. Doğru cavabdır. 2, 4. Fernand Magellan dünya səyahəti yerin kürə formasında olmasını və okeanların bir-biri ilə əlaqəli olmasını sübut etdi. 5. Doğru cavab 2, 4, 5, B variantı. Keçid alaq 3-cü sualımıza. 3-cü sualımız yenə də təbii zonalarla bağlı bir sualdır. Burada nə soruşulur? Uyğunluq soruşulur. Deməli, savanna və seyrək meşələr 1-də göstərilib, 2-də cod yarpaqlı həmişə yaşıl meşə və kolluqlar, 3-də çöl və meşə çöl, 4 səhra və yarım səhralar. Torpaqlar, bir də onların mövcud olduğu ərazilər. Bir də savanna və seyrək meşələr görək xəritəmizdə hansı ərazilərə uyğun gələ bilər savanna və seyrək meşələr. Deməli, savanna və seyrək meşələr subekvatorial quşaqdadır. Afrikada subekvatorial və tropikdə, Avstraliyada hətta subtropik quşaqda da var. Deməli, birə uyğun gəlir bir və bu torpaqlar üçün də hansı torpaqlardır? Qırmızı qonur torpaqlardır. Deməli, birə bir, C. İkinci nədir? Codu yarpaqlı, həmişə yaşıl meşə və kolluqlardır və bunun da torpağı qəhvəyi torpaqlardır. Deməli, 2-yə B uyğun gələn cavabımız olacaq. 1-ə 1, C, 1-ə 1, C, 2-yə codu yarpaqlı, meşə və kolluqlara 3 uyğun gəlir, 3-ə də B uyğun gəlir, B-də qəhvəyi torpaqlardır. Üçüncü nə veribdir? Çöl və meşə çöl. Çöl və meşə çöllərdə qara şabalı torpaqlardır, lakin Cənubi Amerikadakı çöl zonasında, yəni Pampada qırmızı-qara torpaqlardır. Deməli, üçüncüyə D uyğun gəlir. Bu ərazi isə hansıdır? 4-dür. 3-ə 4 D. 4 isə səhra və yarım səhralardır. Ərəbistan səhrasıdır. Bura isə, deməli, torpaq isə boz-bozbonu torpaqlardır. Deməli, doğru cavabımız oldu C variantı. Keçid alaq 4-cü sualımıza. Burada da doğru olmayan cavabı müəyyən edin soruşulur. Deməli, biz doğru olmayan coğrafi ifadəni müəyyən edəcək. Əhalinin təbii artımının ikinci tipindən birinci tipinə keçid demografik inqilab adlanır. Bu doğrudur. Bütün peşə sahələrində boş işçi yerlərinin ümumi sayı, bütün peşə sahələrində işsizlərin sayından az olarsa,
bu zaman əmələ gələn işsizlik dövr işsizlikdir. Yəni bu deməkdir ki, ölkə üzrə ümumi boş yerlərin sayı, yəni iş yerlərinin sayı işsizlərin sayından azdır. Yəni işsizin sayı iş yerlərindən daha çoxdur. Məsələn, 100 dənə 100 boş iş yeri varsa, 150 işsiz var. Görürsünüz, işsizlərin sayı iş yerlərinin sayından çoxdur. Bu zaman dövr işsizlik yaranır. Yalancı bu doğru cavabdır. Yalancı urbanizasiyanın olduğu ölkələrdə şəhərə köçən əhalinin sayı burada iş yerlərinin sayını və şəhər əhalisinin inkişaf sürətini örtüb keçir. Yəni şəhər əhalisinin şəhərin inkişaf sürəti orada ora köçən əhalinin artım sürətindən geri qalır. Nəticədə şəhər ora köçən əhalini işlə şəhər həyat tərzi ilə təmin edə bilmir ki, bu proses yalancı urbanizasiyaya səbəb olur. Doğru fikirdir. Ölkədə yalnız friksiyon və dövri işsizlik mövcud olarsa, bu tam məşğulluq kimi qəbul edilir. Yalnız friksiyon və dövri işsizlik, ikisi birlikdə təbii işsizlikdir. Amma dövri işsizlik yox. Friksiyon və struktur işsizlik olsaydı, bu cavab doğru olmuş olardı. Doğru cavab, yəni doğru olmayan cavab D variantıdır. Keçirik 5-ci suala. 5-ci sualda nə soruşur bizdən? Alt bataqlıqlar üçün səciyyəvi olan əlamətlər. Alt bataqlıqlar əsasən çöl və meşə çöl təbii zonasında yaranır. 2. Sonra hamar relif və maiz suarıcılarda yaranır. Bu üst bataqlıqlar üçün səciyyəvidir. Əsasən çöl və meşə çöl təbii zonasında yaranır. Alt bataqlıqlardır. 2. Əldə edilən torfdan yanacaq kimi istifadə olunur. Alt bataqlıqların yox, daha çox üst bataqlıqların torfundan yanacaq kimi istifadə olunur. Çünki alt bataqlıqlarda torfun qalınlığı nisbətən nazik olur. Amma üst bataqlıqlarda isə çox olur. Ona görə də ondan yanacaq kimi istifadə olunur. 3 səhvdir. 4. Keçmiş göllərin və çay dərlərinin yerinə yaranır. 4. 2. 4. Torfun qalınlığı nisbətən nazikdir. 5. Doğru cavab 5-ci sual Y variantı. Keçid alırıq 6-cı suala. 6-cı sualımız məsələdir. Məsələmizi həll etməyə çalışacaq indi. Bir dəqiqə məsələmizi götürək. Məsələmizi dəyəgə. Yəsən, bu da silindi. Aha. Deməli, məsələmiz bir qədər böyük məsələdir. Deməli, nə deyir? Miqyası bir bölünsün 20 milyon olan xəritədə A və B nöqtələr arasındakı məsafə 20 cm-dir. Yəni, bu A ilə B-nin arasındakı məsafə neçə cm-dir? 20 cm-dir. Buradan bura qədər olan məsafə 20 cm-dir xəritə üzrə. Bu məntəqələr arasındakı məsafəni həm meridian üzrə, həmsində miqyasa görə hesablayın. Bu məsafənin neçə kilometr təhrif olunduğunu və xəritənin bu hissəsi üçün təyin olunan xüsusi miqyası təyin edin. Miqyasımız nə qədərdir? Miqyas bir bölünsün, deməli, 200 mindir, 20 milyon. 5 dənə sıfır silsək yanına nə qədər qalar? Qalar 200 kilometr. Yəni, 1 santimetrə 2 kilometr qalar. Deməli, 1 santimetrə, üzr istəyirəm, 200 kilometr qalır. Deməli, 200 kilometr məsafə uyğun gəlir. Bu, bizim 1 santimetrə uyğun gələn 200 kilometrlik məsafəmiz. Bizə neçə santimetr verib? 20 santimetr. Əgər 1 santimetrimiz 200 kilometrdirsə, o zaman 20 santimetrimiz nə qədər olar? 20 santimetr bərabər olar. 200 vurulsun 20. 200 vurulsun 20. Bunu vuraq kimi qəbul edək. Bizə deyək. 200 vurulsun 20.
deməli 20 o da bərabərdir 4000 kilometrə. Deməli bizim xəritə üzrə hesabladığımız məsafə nə qədər oldu? 4000 kilometr oldu. Sonra bunu meridian qövsü miqyasa görə hesabladıq. Deməli miqyasa görə hesabımızı apardıq. İndi nəyə görə deyir? Meridiana görə, meridian qövsünə görə. Bizə də 1 dərəcə meridian uzunluğunun 111 kilometr olduğu verilib. Baxırıq. A nöqtəsi 20 şimaldadır. Ekvatordan yuxarıda. B isə 20 cənubda. Biri şimal, biri cənub. Bunlar arasındakı məsafəni meridian qövsü üzrə tapsaq, nə etməliyik? Toplayıb 111-ə vurmalıyıq. Yəni buradan qeyd edək. Deməli 20 üstə gələk. 20 bərabərdir 40 dərəcə. 40-ı da vururuq nəyə? ...111'e beraber olur. Ne kadar? 4440 kilometr. Gördük ki, cevabımız ne kadar oldu? 4440 kilometr oldu. İndi bizim elimizde iki cevap var. Fikir verin, dikkat edin. 4000 kilometr ve 4440 kilometr. Bizden birinci nə soruşur? Neçə kilometr təhrif? Baxın, təhrif nəydən? Hardan biləcək təhrifi? Biz meridian üzrə hesabladığımız bu məsafə, 4440 kilometrlik məsafə, bizim doğru bir məsafəmizdir. Amma miqyas üzrə hesabladığımız məsafə isə təhrif olunmuş məsafədir. Çünki xəritədə olan hesablama işləri bəzən təhrifə məruz qalır. Səbəb də nədir? Xəritənin təhrifli təsvir olmasıdır. İndi burada nə qədər təhrif var, onu tapmağa çalışacaq. Təhrifi də tapmaq üçün bu iki məsafə arasındakı fərqi tapacaq. Yəni 4440-dan çıxacaq nəyi? Deməli 4440-dan çıxacaq 4000-i. Aha, bərabər olur nə qədər? 440 kilometr. Deməli bizim məsələmizin birinci tərəfi hazır oldu. Təhrifimiz nə qədər oldu? 440 kilometr oldu. Bizdən nə soruşurdu? Neçə kilometr təhrif olduğunu. Artıq 440 kilometri tapdıq. Ya cavab A-dır, ya D-dir, ya da Y. İndi nə soruşur? Xəritənin bu hissəsi üçün təyin olunan xüsusi miqyası təyin edin. Baxın, A ilə B arasındakı meridian qövsünə görə hesabladığımız məsafə 4440 kilometrdir. Bu məsafə, bu 4440 kilometrlik məsafə xəritənin bu hissəsində, bu meridian üzrə bu hissəsində neçə santimetr göstərilib? 20 santimetr göstərilib. Yəni, baxın, bu 20 santimetrlik məsafə xəritədə, baxın, bu 20 santimetrlik məsafə neçə kilometrə bərabərdir? 4440 kilometrə bərabərdir. O zaman xəritənin o hissəsində 1 santimetr nəyə bərabər olar? Təbii ki, x-ə bərabər olar. Buradan da x bərabərdir. Deməli, 4440-ı bölərik nəyə? 4440-ı bizi deyək, bölərik 20-yə. Bölək 20-yə. O da bərabər olar. Nə qədər? 20-yə bölsək, 222 kilometr düşər. 222 kilometr. Aha, 222 kilometr. Yəni, 1 santimetrimiz neçə kilometr oldu? 222 kilometr oldu. 1 santimetrimiz bərabər oldu. 222 kilometr. Bunu da biz miqyas şəklində salsaq, o deməkdir ki, 1 bölünsün
istəyirəm dili dəyişim. 1 bölünsün 222. O kilometr sözünün də yerində nə olmalıdır? 5 dənə 0 olmalıdır. Çünki 5 0 silinib kilometr alınıb. Ona görə də 5 0 əlavə etsək cavab olar deməli 22 milyon 200 min. Cavab olur 22 milyon 200 min. 440 kilometr 22 milyon 200 min. Doğru cavabımız olur. Hansı variant? A variantı. Deməli 6-cı sualın doğru cavabı oldu A variantı. İndi mən sizə təhrifin xüsusi miqyasının necə təyin olmasını bir də izah edim. Deməli ilk növbədə onu deyim ki, təhrifi necə tapırıq? Birinci məsafəni miqyasa və xəritədəki məsafəyə görə hesablayırıq. Sonra həmin nöqtələr arasındakı məsafəni meridian qövsünə və yaxud da ki paralel üzrədirsə paralel qövsünə görə hesablayırıq. Bu məsələdə meridian qövsü üzərində olduğuna görə, meridian üzrə olduğuna görə, meridian qövsünə görə hesabladıq. Yəni 111-ə görə hesabladıq. Sonra təhrifi tapmaq üçün deməli bunların arasındakı fərqi tapırıq. Təhrif bunların arasındakı fərqdir. Xüsusi miqyası təyin etmək üçün necə edirik? İlk növbədə həmin o nöqtələr arasındakı məsafəni meridian və yaxud da ki paralel qövsünə görə hesablayırıq. Sonra baxın, hesabladığı aldıq nə qədər? 4440 km. Sonra bu aldığımız bu meridian qövsü və yaxud da ki paralel qövsünə görə hesablayıb aldığımız bu məsafəni həmin o xəritənin o hissəsi üçün verilən məsafəyə bölürük. Və xüsusi miqyasımızı həmin ərazi üçün təyin olunan xüsusi miqyasımızı tapırıq. Bir də deyirəm. Xüsusi miqyasının tapılması üçün ilk növbədə həmin məntəqələr arasındakı məsafəni meridian və ya paralel qövs üzrə hesablayırıq. Sonra aldığımız cavabı da həmin xəritənin o hissəsində göstərilən xəritədəki məsafəyə bölürük. Yəni, xüsusi miqyas təyin ediləndə artıq bu xəritənin kənarında verilən baş miqyasa artıq ehtiyac yaranmır. Ancaq xəritə üzrə məsafədən və həmin nöqtələr arasındakı məsafənin meridian və ya paralel qövsünə görə tapılmış qiymətindən istifadə etməklə o hissəsi üçün xüsusi miqyası təyin edirik. Deməli, sualımızın doğru cavabı olduğunu isə 6A variantı. Keçid alaq növbəti sualımıza. Deməli, 6-cı sual oldu A variantı. Keçid alaq 7-ci sualı. Kənd təsərrüfatı təyinatlı torpaqlarda becərilən torpaqların daha geniş yayılığı regionları müəyyən et. Bu sual 11-ci sinif dərsliyinə əsasən müəyyən olmuş sualdır, təyin olmuş sualdır. Deməli, bu sual orada həmin dərslikdə kənd təsərrüfatı təyinatlı torpaqlarda deməli, becərilən torpaqların və əkin sahələrinin deməli, yayıldığı ərazilər xəritə üzrə rənglərə görə verilmişdir və o bu sualda həmin o xəritə üzrə rənglərə görə təyin olmuş, hazırlamış bir sualdır. Region isə haradır? Təbii ki, əlverişli iqlim şəraiti və hamar relyefə malik ərazilərdən söhbət gedir. Fikir verin, Avstraliyada isti quru iqlim, səhra və yarım səhradır. Otlaqların, heyvan qoyunçuluq üçün otlaqların sahəsindən daha otlaq sahəsi yaradır təbii ki, təbii şərait. Ona görə də becərilən torpaqlardan çox otlaq və çəmənliklərdir. Sonra Mərkəzi Asiyada dağlıq relyef əsasən becərilən torpaqların az paya malik olmasına səbəb olur. Afrikada yenə elə həmçinin ABŞ-ın qərbi dağlıq ərazi olduğuna görə yenə də becərilən sahə azdır. Amma ABŞ-ın şərqi, görsünüz, hamar ərazilərdir. Avropa bir də Cənubi Asiya regionları. Deməli, bu regionlarda kənd təsərrüfat təyinatlı torpaqlarda becərilən torpaqlar daha geniş yayılmışdır, daha geniş paya malikdir. Doğru cavab 7-də B variantı. Keçirik 8-ci suala. Ərzaq təhlükəsizliyi konsepsiyasına aid olan ifadələri müəyyən edin. Bu da 11-ci sinif dərsliyinə əsasən dünyanın ərzaq təhlükəsizliyi mövzusuna əsasən hazırlanmış bir sualdır. Baxaq. Qida məhsulların qiymətlərini artırmaq təbii ki, bu ərzaq təhlükəsizliyi nədir? Ərzaq problemidir. Düzdürmü? Problemin, ərzaq probleminin təhlükəli bir vəziyyətə
düşməsidir. Bunu aradan qaldırmaq üçün nə etmək lazımdır? Sizcə qida məhsullarının qiymətlərini artırmaq məqsədə uyğun olar, yoxsa azaltmaq? Təbii ki, azaltmaq. Deməli, bir səhv fikirdir. 2. Ərzaq məhsullarının istehsal həcmini yüksəltmək. Təbii ki, ərzaq problemi varsa, deməli istehsal həcmi artırmaq lazımdır. 2. Dövlət tərəfindən az təminatlı ailələrə verilən güzəş və müavinətləri dayandırmaq. Təbii ki, səhv fikirdir. Əslində artırmaq lazımdır. Ölkə əhalisinin alıcılıq qabiliyyətini artırması üçün tədbirlər görmək. Bəli. 2. 4. Əhalinin gəlirlərinin orta aylıq səviyyəsini artırmaq. 5. Ərzaq məhsullarının istehsal həcmini və qiymətlərini yüksəltmək. İstehsal həcmini yüksəltmək lazımdır, amma qiymətləri maksimum aşağı salmaq lazımdır ki, o hər kəsin ərzaq problemi həll olsun ki, təhlükəsizlik aradan qalxsın. Deməli, doğru cavabımız oldu 2, 4, bir də 5, cavab C variantı. Keçək 9-cu suala. Savanna və seyrək meşələr təbii zonalar üçün verilənlərdən neçəsi doğru deyil? Aha, alçaq boylu otlardan və sıx meşələrdən ibarət təbii zonadır. Doğru olmayanın biri bu. Əslində, hündür boylu otlardan və seyrək meşələrdən ibarət olan bir təbii zonadır. Doğru olmayanın biri bu. Keçirik növbətiyə. Yayda buxarlanma ilə buxarlanma qabiliyyəti arasında fərq daha böyük olur. Savanna əsasən hansı ərazilərdədir? Subekvatorial zonadadır. Bu ərazilərdə yayda ekvatorial hava kütlələri hakim olduğuna görə rütubətli olur. Buxarlanma da çoxdur. Daha doğrusu buxarlanma qabiliyyəti də çoxdur. Buxarlanma qabiliyyəti nədir? İstilik. Buxarlanma isə nədir? Suyun mayedən qasala keçməsidir. Deməli, yayda yağış düşdüyünə görə buxarlanma da çoxdur, qabiliyyət də çoxdur. Nəticədə iki çoxun arasında fərq həmişə kiçik olar. Burada isə fərq böyük olur, səhvdir. Doğru olmayanın biri bu, ikisi. Avstraliya materikində iki iqlim qurşağı daxilində formalaşır. Xeyr, subekvatorial, tropik və subtropik daxilində formalaşır. 3. Deməli, doğru olmayanın 3-ü var hələlik. Həm şimal, həm də cənub yarım kürəsində geniş yarmışdır. Bu doğru fikirdir, lazım deyil bizə. Temperaturun paylanmasında fəsli dəyişkənlik olmasa da, bu deməkdir ki, yayda da istidir, qışda da istidir. Yəni, il boyu istidir, temperaturun paylanmasında fəsli dəyişkənlik yoxdur. Amma rütubətin paylanmasında fəsli dəyişkənlik kəskin nəzər çarpır, bəli, yayda, yay aylarında. Ekvatorial hava kütlələri özü ilə bol rütubət gətirdiyinə görə, yay ayları çox rütubətli olur. Qışda isə tropik hava kütlələri hakim olduğuna görə kəskin quraqlıq olur. Görürsünüz, temperaturun paylanmasında fəsli dəyişkənlik yoxdur. Hər ikisində istidir, yayda da, qışda da. Yəni, il boyu istidir. Amma rütubətdə isə fəsli dəyişkənlik var. Deməli, 5 dənədən yalnız 3-ü səhv fikirdir. Doğru cavab olur 9-da D variantı. Keçirik 10-cu sualımıza. 10-cu sualımızda məsələdir. Onu bir qədər çaşdırıcı məsələdir. İndi mən onu yenə də yazılı şəkildə izah etməyə çalışacağım. Əvvəlcə məsələmizi götürək buradan. Keçək. Aha. Deməli, məsələmizdə nə deyir bizdən? Nə soruşur? 160 şərq uzunluğunda yerləşən H məntəqəsində yerli vaxtla saat, yerli vaxtla 25 avqust 23.00 olarsa, 160 qərb uzunluğunda yerləşən F məntəqəsində yerli vaxtla hansı gün və saat neçə olur? Burada 160 bilmirəm hansı şəkildədir. Tutaq ki, bunu bilmirik. Biz bu zaman hansının 180-in solunun şərq və ya qərb olması müəyyənləşdirməkdən ötürü biz deyinməliyik. Biz 180-in istəsək sağından, istəsək solundan fərqi yoxdur. Bir dənə 0 dərəcəlik meridianı çəkə bilərik. Buradan bir dənə təsəvvür edir ki, 0 dərəcəlik meridianı çəkdik. Və bu hissəyə də deməli 0 dərəcə yazdıq. İndi baxaq, sıfırın sağ tərəfi hara olur? Şərq. O zaman 160 dərəcə qalır harada? H məntəqəsi qalır harada? Şərqdə. Deməli, o zaman F məntəqəsi olur harada? Qərbdə. Bunu əsasən indi məsələmizi biz Greenwich meridianına nəzərən hesablayaq. Mən məsələni bu şəkildə özüm saldım ki, bir qədər çaşqınlıq yaranılacaq. Baxın, 160 şərqdə H məntəqəsində günü və tarixi verib. Neçə? Deməli, avqustun 25-i 23.00-ı verib. Bizdə nəyi soruşur? Baxın, buranı soruşur. 160 qərb uzunluğunu soruşur. Gəlin, bu 160 qərb uzunluğunun buradan üstündən bir dənə xətt çəkək.
Bunu götürək, ataq bura. Olsun 160 dərəcə qərb uzunluğu, baxın burada. Deməli 160 dərəcə qərb uzunluğu olsun burada. Və burada həmin bu F-i gətirək, yerləşdirək, baxın burada. F-imiz də olsun. Üzr istəyirəm. Biraz alınmadı yaxşı. F olsun. Bir qədər səliqəsiz alındı. Üzrlü hesab edin. F də olsun, baxın burada. Aha. İndi bizdən nə soruşur? Buranın vaxtını və saatını soruşur. İlk növbədə neyini yəyik? Bu 160 ilə bu 160-ın arasındakı nəyi tapacaq? Dərəcə fərqini tapacaq. Gəlin tapaq. Yəni bir şərtdir, bir qəddir. Neyini məliyik? Təbii ki, toplamalı 160-ın üstünə. Deməli, gələcəyik nəyi? 160-ı eləyəcək nə qədər? 320 dərəcə. Bu 320 dərəcəmiz də 320 dərəcə. İndi gəlin görək bu 320 dərəcəmiz, 320 dərəcəmiz neçə dəqiqə olar? Baxaq. Neçə saat, neçə dəqiqə olar? 320 dərəcəmizi də deməli 15-ə bölsək, 15 dərəcəyə bərabər olacaq. Deməli 21 saat 21 saat 20 dəqiqə eləyəcək. Çünki 20 dəfəsi o 2 dəfə 15 30 20 21 saat 20 dəqiqə eləyir. Bölsəz kənarda, yəni özünüz bölə bilərsiniz. Deməli bu H məntəqəsindən F məntəqəsinə doğru getdikcə 21 saat 20 dəqiqə zamanı nə etməliyik? Geriyə qaytarmalıyıq. Yəni baxın, burdan biz zamanı geriyə qaytarmalıyıq. Bu istiqamətdə geriyə qaydırıq. Deməli burada saat neçə idi? 23:00 idi, düzdürmü? Bura qeyd edək. 23:00. Aha. İndi bu 23:00-dan biz 21 saat 20 dəqiqə nə etməliyik? Geriyə qayıtmalıyıq. Kənarda yazaq. Baxın burada yazaq. 23:00 çıxılsın. 21:20. Bu 23:00-ı 23:00-ı biz 22:60 şəkildə verə bilərik. Buradakı 1 saatı atarıq onun üstünə. Çıxılsın. Yenə də bir dəqiqə bunu. Aha. Çıxılsın nəyi? 21:20. Gəlin elə bunu da qaldıraq yuxarıdan yazaq ki 21:20. Qalar, bərabər olar. Deməli bərabər olar nə? 1:40. Yəni 01 bu şəkildə yazsam 01:40. Deməli fikir verirsiniz 23:00-dır. 21 saat 20 dəqiqə geriyə qayıtdımsa, gəlib bura çataram neçə olar saat? 01:40 olar. Gördünüz, sutkamız da dəyişmədi. Burada neçə idi? 25 avqust idi, düzdürmü? Fikir verin. Burada 25 avqustdur. Deməli burada da 25 avqust olacaq. Deməli 24:00-dan geriyə qayıtmadı. Çünki sutkanın dəyişmiş vaxtına düşdü. Burada da olar 25 avqust.
həmin sutka gecə saat 01:40. 25 avqust 01:40 doğru cavab Y variantı. Deməli 10-cu sualımızın da doğru cavabı oldu Y variantı. Hörmətli izləyicilər, bu günlük bura qədər. İnşallah növbəti sualların izahı növbəti videolarımızda olacaq. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.